Salam əzizlərim, bugün sizinlə kartoflu toyuq qovurması hazırlayacağım. Bunun üçün bizə aşağıdakı ərzaqlar lazımdır. Toyuq, yəni toyuğun döşəti, kartof, soğan, biber, pomidor, yağ və zövqə uyğun duz lazım olacaq. Onu da deyim ki, videonun açıqlamalar qismində ərzaqların miqdarlarını qeyd edəcəm. Gəlin, başlayaq. Bəli, əzizlərim, biz ilk olaraq işimizə kartofumuzu qızartmaqla başlayırıq. Zövqə uyğun olaraq yağ tökürük. Mən qızartmalarda duru yağla çox azacıq kərə yağını qatışdırıram. Bu zaman qızartma daha ləzzətli olur. Yağımız tamamən qızdıqda, əlinizi belə tutacaqsınız. Əgər tamamən qızdıqsa, tava və biz kartoşkalarımızı əlavə edəcəyik. Bəli, əzizlərim, biz yuyub qup-qup doğradığımız kartoşkamıza zövqə uyğun olaraq buz əlavə edirik. Bəli, yaxşıca qarışdırırıq. Bəli, artıq bizim yağımız tamamən qızdı. Və biz kartofumuzu əlavə edirik. Ta ki, kartoşkalarımız tamamən qızarına qədər kartoşkalarımızı yaxşıca qızardırıq. Bəli, əzizlərim, gördüyünüz kimi artıq bizim kartoflarımız hazırdır. Və biz kartoflarımızı mətbəx rulo salfetinin bir hissəsini boşqabın içərisinə qoyuruq ki, onun üzərinə əlavə etdikdə yağı tamamən süzülsün, yağı olmasın. Qızğın yağımızın içərisinə qup-qup doğradığımız toyuğun döşəsini əlavə edirik. Yağımız suyu qalana qədər yaxşıca qovururuz. Ta ki, toyuğun saldığı su çəkilib, indiki gördüyünüz halda yağa düşənə qədər. Bəli, əzizlərim, gördüyünüz kimi artıq bizim toyuğumuz yağa düşüb, suyunu çəkdi və toyuğumuzun hər iki tərəfi yaxşıca qızarana qədər toyuğumuzu yaxşıca qızardırıq. Bəli, əzizlərim, gördüyünüz kimi artıq bizim toyuğumuz da qızardı, rəngi dəyişdi və biz qup-qup doğradığımız soğanımızı əlavə edirik və soğanlar tamamən ölüb, rəngi dəyişib qızarana qədər toyuğumuzla soğanımızı yaxşıca qarışdırırıq və qızardırıq. Onu da deyim ki, mən bu yeməkdə soğanı iri-iri sevirəm, çünki çox qovururam və əgər xırda-xırda doğramış olsam, bu zaman soğan yeməyin içərisində ölür. Yox, əgər siz məni kimi xoşlamırsınızsa, ölməyini istəyirsinizsə, bu qalıb sizin öz zövqünüzə. Yəni, xırda-xırda doğraya bilərsiniz. Sadəcə olaraq iri olduqda yeməyə soğan öz dadını, aromasını daha yaxşı salır və mən istədiyim dadı və effekti bu yeməkdə ala bilirəm. Bəli, artıq biz vamxodda soğançamız və toyuğumuzu qoyuruq qızarmağa. Bəli, əzizlərim, gördüyünüz kimi artıq bizim soğançamızla toyuğumuz yaxşıca qızarıb və biz biberimizi əlavə edirik. Biberimizin rəngi ölənə qədər də yaxşıca qovururuq. Daha sonra isə digər ərzağı əlavə edəcəyik. Biberi əlavə etdikdən sonra zövqə uyğun olaraq duz əlavə edirik və
yaxşıca qarışdırırıq. Onu da deyim ki, sizin toyuqlarınız soğançasız tək, nə qədər çox qızarmağını istəsəniz də qızarmır. Ancaq soğança ilə bir yerdə gördüyünüz kimi çox gözəl, sünkar bir şəkildə yeməyiniz qızarır. Bəli, biz artıq biberimizin rəngi dəyişənə qədər pişirəcəyik. Daha sonra davam edəcəyik yeməyimizə. Bəli, əzizlərim, gördüyünüz kimi artıq bizim biberlərimizin rəngi tamamən döndü və qup-qup doğradığımız pomidorumuzu əlavə edirik. Və pomidorumuz suyunu salacaq. Biz yeməyimizi, pomidorumuzun suyu tamamən çəkilib, yeməyimiz yağa düşənə qədər yeməyimizi qovururuq və yağının çəkilməyini gözləyərək vamxodda eyni qayda ilə pişiririk. Bəli, əzizlərim, gördüyünüz kimi artıq bizim yeməyimiz yağa düşüb və biz son olaraq qızartdığımız kartofları əlavə edirik. Haradasa bir 6-8 dəqiqə aralığı yeməyi bişirib, daha sonra isə yeməyimiz servisə hazır olacaq. Bəli, əzizlərim, gördüyünüz kimi artıq bizim toyuq qovurmamız hazırdır. Hamınıza nuş olsun. Videonu bəyənib kanalımıza abunə olmağı unutmayın. Gələn reseptlərdə görüşənə qədər.